Gələn il Xəzərin Azərbaycan sektorunda yerləşən Azərçıraq günəşli neft-qaz yataqları blokunda 170,1 milyon baril neftin hasil ediləcəyi proqnozlaşdırılır ki, bu da 2021-ci ilin proqnoz göstəricisi ilə müqayisədə 1,5 milyon baril və ya 0,87% azdır. Məlumata görə bu barədə Hesablama Palatasının Azərbaycan Respublikası Dövlət Neft Fondunun 2022-ci il büdcəsinin layihəsinə verdiyi rəydə deyilir. Məlumata görə bu il Azərçıraq günəşlidə 171,6 milyon baril neftin hasil olunacağı proqnozlaşdırılır. 2017-ci il sentyabr ayının 14-də Azərbaycan hökuməti və SOKAR, beynəlxalq tərəfdaşlar şirkətlərlə birlikdə Azərçıraq günəşinin birgə işlənməsi və hasilatın pay bölgüsü haqqında dəyişdirilmiş və yenidən işlənmiş saziş imzalayıb. Azərçıraq günəşinin 2050-ci ilə qədər inkişafını əhatə edən yeni müqavilə əsrin ortalarına dək blokun inkişaf potensialını əhəmiyyətli dərəcədə artırmağa imkan yaradacaq.